Bəşirov Əzəd Fəxrəddin qızı. O, Xəzər Universiteti Dünya Məktəbində oxuyur. 6-cı sinif şagirdidir. Dərs əlaçısıdır. Birləşsin türk elləri, boyun əyməyin daha, əl-ələ tutuşaraq addımlayın sabaha. Qanımız canımız bir, eşkimiz andımız bir, Quran namaz qibləyə birdir inamımız bir. Hələ bu ellərin çox, Babəki Köroğlusu, düşməni lərzə salan Atatürk tək ulusu. Əl-ələ tutuşaraq qalxın düşmənə qarşı, gözəl demiş atalar, türkdür türkün qardaşı. Birləşin türk elləri, düşmanın bağrı yansın, başınızın üstündə ulu tanrı dayansın.